Salam dostlar, hər vaxtınız xeyirli olsun. Kanalımızda yenidən sizi görməyimizə çox şadır. Bugün bizim səyahətimizin 3-cü günüdür. Bugün biz çalışacaq Zaqatala tərəfə gedək. Bundan öncə əgər baxmısınızsa məlumat bölməsinə linkləri yerləşdirəcəm. Biz Şəki şəhərində olduq və İllisu tərəfdə olduq. Gəzməyə, görməyə yerləri gördük, çəkdik, sizinlə paylaşdıq. Bu səfər dediyim kimi Zaqatala istiqamətində gedəcək. Orada bildiyim qədər Mamırlı şəlaləsi var, qum məbədi var, ora gedəcək. Kötlüklü kəndində bir məbəd olmalıdır, tarixi bir yer olmalıdır. Ümumiyyətlə, ərazi qədim ərazi olduğuna görə orada qədim abidələr çoxdur. Eyni zamanda dağlıq ərazi olduğuna görə şəlalələr çoxdur. Sadəcə olaraq şəlalələr bilirsiniz, adətən dağlıq yerlərdə olduğundan ora hər zaman avtomobillə yer çatmaq olmur. Gərək yolsuzluq avtomobillə gedəsən və yaxud da piyada qalxasın müəyyən hissələri. Ona görə söz verməyəm, bütün şəlalələri gəzə biləcək, amma gedə biləcəyimiz yerlər mütləq gedəcək və çəkəcək, vlog şəklində sizə təqdim edəcəm. Əgər siz də səyahəti sevirsinizsə, kanalımıza abunə olaraq dəstək olmanızı xahiş edirik. Videonu bəyənib dostlarınızla paylaşmağı unutmayın. İlk olaraq Qum kəndində yerləşən Qum məbədinə gəlmişik. Köhnə bir tikilidir. Üstündə yazılıb neçənci əsrlər. Ləkik kəndinə gəlmişik, şəlaləyə getmək üçün yenə də məsləhət görmədilər öz avtomobillərimizlə gedək, çünki maşınların altının dəyməsi ehtimalı var. Buradan yolsuzluq avtomobillərin biri ilə şəlaləyə qalxacaq. Thank you.
Müəyyən qədər yolu maşınla gələndən sonra yenə də təxminən 500 metrlik məsafəni deyirlər piyada qət eləmək lazım gələcək. Və bu da adından görsəndiyi kimi mamırlı şəlalə. Həqiqətən də çox gözəldir, gəlməyə dəyərmiş. Gəldik Zaqatalaya çatdı. Hal-hazırda burada da Alban məbədi var. Gedək orayla tanış olaq. Bunun yanında elə Dədə Qorxud parkı var. Dədə Qorxud parkında da gedək. Çox gözəl parkdır. Burada da kilsəyə gedən yoldur. Və bu həmin o kilsə. Kilsədir yoxsa məbəddir. Zaqatalanın deyərdim ən tarixi və maraqlı yerlərindən biri. Gəlməyə dəyərmiş. Uzun illərin tarixini özündə əks etdirən bir məbəd. Bilmirəm, məbədin içərisində yer olacaq keçməyə baxmağa yoxsa yox. Amma çöldən də çox qədim görsənir. Yer gəlmişəm, onu da deyim. Zaqatala mərkəzi də mənə Gəncənin xatırlatdığı qırmızı kərpiclərlə tikilmiş köhnə evlər və uca çinar ağaçları.
Gəldiyi Alban kilsəsində gördük. Çox böyük təəssüf hissi ilə qeyd edim ki, kilsə baxımsız vəziyyətdədir. Baxılmır, amma bayaq dediyim kimi böyük bir tarixi özündə əks etdirir. Bu bizim tariximizdir, amma təəssüf ki, bizim tariximiz bu vəziyyətdədir. Tariximizə bu cür qiymət veririk. Çox istərdim bu kilsə dövlət tərəfindən restorasiya edilsin və biz tariximizi bütün dünyaya sübut edə bilək. Gedib biraz da Zakatalanın Dədə Qorxud Parkında gəzəcək. Ondan sonra da bugünlük yəqin ki, səfərimizi yekunlaşdıracaq. Bugünkü günümüzdə səfərimizdə maraqlı keçdi. Biz mamırlı şəlaləni gördük. Ondan da əvvəl çəkməsi qum abidəsi idi. Həmin abidəni gördük. Maraqlı bir gün keçirdik və bu zonada səyahətimizi yəqin ki, burada bitirdik. Ümumiyyətcə deyim ki, şimal hissəsində bu mənim ilk səfərim idi. Qax, Zakatala, Şəki rayonlarında ilk səfər oldum. Amma buranı çox sevdim, necə deyərlər. Hər üç rayon, hər üç şəhər böyük tarixə malikdir. Eyni zamanda çox gözəl şəhərdir. Dağların təbiətinin əhəyində, dağların qoynunda, dağların ətəyində, necə deyərlər. Gəzmək istəsəz mütləq gəlin. Gəzləsi regiondur. Ümid edirəm ki, siz də çox bəyənəcəksiniz. Müzik